Azərbaycan Respublikasında koronavirus infeksiyası ilə əlaqədar tətbiq olunmuş xüsusi karantin rejiminin 2020-ci il avqustun 5-dən mərhələli şəkildə ayrı-ayrı sahələr üzrə yumşaldılması məqsədi ilə tədbirlər davam etdirilir. Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, sanitar-epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il sentyabrın 14-ü saat 6:00-dan Bakı metropoliteninin sərnişin daşıma fəaliyyəti bərpa edilir. 2020-ci il sentyabrın 30-una dək şənbə və bazar günləri ictimai nəqliyyat fəaliyyət göstərmədiyinə görə sentyabrın 19-u saat 00:00-dan sentyabrın 21-i saat 6:00-a dək və sentyabrın 26-sı saat 00:00-dan sentyabrın 28-i saat 6:00-a dək metropolitenin sərnişin daşıma fəaliyyəti də dayandırılır. İctimai nəqliyyatda koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərə uyğun olaraq koronavirus infeksiyasının yayılmasına yol verilməməsi, sərnişinlərin sağlamlığının qorunması məqsədi ilə metropoliten ərazisində müvafiq tədbirlər görülüb. Mövcud sanitar-epidemioloji vəziyyət nəzərə alınaraq və virusa yeni yoluxma hallarına yol verməmək üçün vətəndaşlardan mövcud karantin rejiminin tələblərinə və tibbi profilaktik qaydalara əməl etmək xahiş olunur.